Noyabrın 15-də Bakı Ağır Cinayətlər Məhkəməsində Xalq Cəbhəsi Partiyasının fəalı Aqil Hümbətovun işi üzrə prosesdə hökm elan edilib. Məhkəmə onu silahlı hücum ittihamı ilə 10 il müddətinə azadlıqdan məhrum edib. Hümbətov ittihamı rədd edərək ona qarşı təxribat təşkil edildiyini və heç kimə hücum etmədiyini bildirib. İndi qanunvericiliyin, həm də beynəlxalq konvensiyanın demək olar ki, bütün maddələrinin pozulması var. Yəni, nəyə görə bütün deyirəm? Birincisi, ilkin istintaqda Aqil Hümbətovun verdiyi ifadə özünün əleyhinə verdiyi ifadə. Heç bir şeylə sübut olunmur, heç bir başqa faktla sübut olunmur və bundan başqa da Aqil Hümbətov növbəti mərhələlərdə bildirir ki, bu ifadələri işgəncə altında bildirir. Bu bir. Deməli, artıq buradan məlumdur ki, insanın müdafiə hüququ pozulub. Vəkil ilkin istintaqda iştirak edilməyib və yerli qanunvericiliyə görə də ekspertizanın aparılmasında, faktların tutuşulmasında, şahidlərin bildirilməsində çox böyük qanun pozuntularına yol verildi. Bildirdi ki, bu günahsızdır, onun həbs olunması siyasi sifarişdir, bundan qabaq da ona qarşı siyasi repressiyalar olunub. Onun sosial şəbəkədə və öz Facebook profili vasitəsilə elədiyi birbaşa yayınlarla başlayıb. Nəsə bir obyektiv araşdırma olmadı. Çünki artıq bir neçə məsələlər var ki, onlar məhkəmə tərəfindən araşdırılmalı və o məsələlərin aradan qaldırılmaması isə bir mənalı şəkildə Hümbət Ağqın dediyi kimi məhz polislər tərəfindən təşkil olunmuşdur. İlk növbədə vəsadət verilmişdir məhkəmə xəstəxanası ekspertizaya bağlı. Çünki ayın 11-də onun yazdığı izahat vardı, özünün təqsiri bilmişdi. Hətta izahatında soyadan səhv yazmışdı. Ayın 16-da vəkilin verdiyi izahat vardı isə, orada isə və bu həmin vəsadətlərin yazdığı izahatların da istənildi ki, məhkəmə xəstəxanası ekspertizaya keçirilsin və müəyyən olsun hansı şəraitdə yazılıb. Onlar təmin edilmədi. İkincisi, ən başçası orada daim belə deyilirdi ki, hadisədən sonra o qələ çəkən anası təcili yardıma zəng gəlmiş, təcili yardım gəlmiş, sonra polislər gəldi. Sonra məlum oldu, mən sənəd çıxartmışdım, mənim sənədə əsasən isə həmin qadın zəng eləməmişdi və 215 nömrə telefondan zəng olunub. Həmin nömrə isə Aqil bildirdi ki, o Xəzər Polis İdarəsinin rəis müavininə məxsus telefon nömrəsidir. Yəni Xəzər Polis İdarəsinin polisləri zəng eləmişdi təcili yardıma, onlar gəlmişdilər. Amma bu isə orada isə hadisənin mahiyyətindən var ki, hadisə baş vermiş, əvvəl təcili yardım gəlmiş, sonra isə polislər gəlmişdi. Bir daha bu göstərir ki, iş təşkil olunmuşdur. Açılı bizim üçün təəccüb bir işin yoxdur. Uzun illər ki, Azərbaycan Xalq Cəbhəsinin qarşı repressiyalar həyata keçirir və Aqil Hümbətovun həbsi də bu repressiyaların davamıdır. Bunun ölkə ictimaiyyəti də, dünya ictimaiyyəti də, hər kəs bilir ki, bu qondarma sifarişli bir həbsdir. Bütün məhkəmə prosesləri zamanı heç kim zara buraxılmadı, ən elementar hüquqları pozuldu. Aqil Hümbətovun kəskin tənqidlərinə görə onu cəzalandırdılar. Bu gündə bir daha da təsdiq olundu ki, prokuror onun həbs cəzası istədi və hakim də həmin 10 il həbs cəzasını təsdiqlədi. O bir daha sübut edir ki, bu siyasi sifarişdir birbaşa və məhkəmə də bu sifarişi yerinə yetirdi. Xatırladaq ki, Hümbətov bu il avqustun 11-də saxlanılıb və Cinayət Məcəlləsinin 126.2.4-cü maddəsi ilə ittiham olunub. Əsasən, Hümbətov Zirə kənd sakini Yaman Məmmədova bıçaqla zərbə vurmaqda ittiham olunub. Amma hüquq müdafiəçilərinin fikrincə Hümbətova qarşı təxribat törədilib, fəalın həbsinin əsl səbəbi onun ölkə rəhbərliyini sosial şəbəkələrdə tənqid etməsi olub. Bir il öncə Aqil Hümbətov internetdə hakimiyyətin ünvanına tənqidi çıxışından sonra psixiatriya xəstəxanasına yerləşdirilmişdi.